Aqrar subsidiya şurası 2021-ci il üzrə bitkilər və regionlara görə əkin, məhsul və toxum həmsallarının, eyni zamanda toxum və tinc kvotalarının vəkin və ehtiyaclarının müəyyən edilməsi barədə qərar qəbul edib. Subsidiya mexanizminin təşkili ilə əlaqədar qəbul olunan qərarda müəyyən yeniliklər var. Fermerlərdən gələn təkliflər nəzərə alınaraq fındıq bitkisə üzrə dövlət dəstəyi göstərilən rayonların sayı 18-ə çatdırılıb. Artıq gələn dövrə müvafiq dövlət dəstəyi Ağdaş, Tovuz, Tərtər, Şamaxı və Yardımlı rayonlarına salınan fındıq bağlarına da şamil ediləcək. İkinci yeldik təkrar əkinlərin subsidiyalaşdırılması ilə bağlıdır. Qərarı əsasən yay aylarında Qarğıdalı, günə baxan, soya, darı, yem üçün sorqo, kartof bitkiləri üçün aparılacaq təkrar əkinlərə görə fermerlərə hər hektara 60 manat əkin subsidiyası veriləcək. Yəni fermer taxıl biçindən sonra qeyd olunan bitkilərin əkinini həyata keçirərsə, hər hektara görə dövlətdən əlavə subsidiya alacaq. Əqrar subsidiya şurasının qərarında ən böyük yenilik yeni intensiv bağların salınmasına görə birdəfəlik əkin subsidiyasının verilməsidir. Bu mexanizm Azərbaycanda ilk dəfə tətbiq olunur. Qərarı əsasən 2021-ci ildə salınacaq limon bağlarına görə hər hektara 11.000 manat, portağal narınci bağlarının hər hektarına görə 9.000 manat, deqradasiya uğramış və bonitet balı aşağı olan torpaq sahələrinə salınacaq nar bağlarına görə 5.000 manat, zeytun bağlarına görə isə 4.900 manat birdəfəlik əkin subsidiyası veriləcək. Bundan başqa boş olan meşə fondlu torpaqlarında, dağlıq və dağətay ərazilərdə salınan Fındıq bağlarına görə hər hektara 4400 manat bir dəfəlik əkin subsidiyası verilməsi nəzərdə tutulur. Ötənil intensiv və yarım intensiv gərzəkli və digər meyvə bağları üzrə əkin subsidiyası fərqlidir. Gələn ildən bu subsidiya məbləği eyniləşdirilərək bağın salındığı ilk 4 il ərzində hər hektara 700 manat növbətə illər üzrə 240 manat olaraq müəyyənləşdirilib. Aqrar Subsidia Şurasının qərarına əsasən gəlanidən buğda əkini üzrə 20 hektaraədək olan sahələrə hər hektara 200 manat, əkin sahələrinin 20 hektardan çox olan hissəsinə görə isə hər hektara 160 manat subsidiya veriləcək. Yonca bitkisə üzrə əkin subsidiyası 2020-ci ildən fərqli olaraq 50 manat müəyyənləşib. Qeydədəki Aqrar Subsidia Şurası digər bitkilər üzrə subsidiyaların həmsallarını 2020-ci ildə olduğu kimi saxlayıb.